Vagif Abdullayev, Azərbaycan mehriban siması. Mehriban Əliyeva ilə milli diplomatiyamızda başlayan yeni dalğa. Hər bir müstəqil dövlət xarici siyasətində milli maraqlarını ön planda tutur. Azərbaycan xarici siyasətində bir sıra mühüm vasitələr rol oynayır. Xarici ölkələrlə iqtisadi, mədəni, humanitar əlaqələr qurmaq və beynəlxalq təşkilatlarda fəal iştirak etmək bu vasitələrdən biridir. Müstəqil Azərbaycan dövlətinin xarici siyasətinin ən mühüm strateji istiqamətlərindən biri də Qərbi və Şərqin aparıcı ölkələri ilə münasibətlərin tənzimlənməsi və bu ölkələrlə əməkdaşlıq və tərəfdaşlıq prinsiplərinə əsaslanan qarşılıqlı əlaqələrin yaradılmasıdır. Bir çox ölkələrlə elmi, mədəni, humanitar əlaqələr qurmaq xarici siyasətimizin ən mühüm istiqamətlərindən olmaqla Azərbaycan Respublikasının nüfuzunun artmasına, beynəlxalq arenada oğurlar əldə etməsinə xidmət edir. Azərbaycan xarici əlaqələrinin coğrafiyasının əhəmiyyətli dərəcədə genişləndirilməsi, beynəlxalq aləmdə nəzərə çarpan və hörmət edilən ölkəyə çevrilməsi, eyni zamanda xarici siyasət məqsədlərinin daha da təminləndirilməsi Mehriban Xan Əliyevin mühim fəaliyyət istiqamətlərindəndir. Bütün bu xüsusiyyətlərsə onu dünya vətəndaşına çevirmişdir millələrin milli problem həmin millətə aid olan fərdin şəxsi probleminə çevrildikdə o millətlə eyniləşir. Elə o vaxtdan da dünya vətəndaşı olur kimi ifadə etdi fikr. Məs Mehriban Xanım Əliyeva simasında öz mənasını ehtiva edir.